Hörmətli izləyicilər, hal-hazırda biz Qəbələ şəhərində yerləşən Pirəzəngi Baba qəbristanlığındayıq. Burada 2022-ci ilin 29 noyabr tarixində itkin düşmüş və Nohurquşlaq kəndindəki dağlıq ərazidə skeleti tapılmış Qəbələ sakini Siyavuş Həmidovun dəfni həyata keçirilir. Dəfn mərasimində mərhumun yaxınları, eləcə də ictimaiyyət nümayəndələri iştirak edirlər. Allah rəhmət eləsin. Qeyd edək ki, Siyavuş İbrahim Xəlloğlu Həmidov 1973-cü ilin 15 oktyabr tarixində Qəbələ şəhərində doğulub. O, orta ümumi təhsilini Qəbələ şəhər bir sali tam orta məktəbində alıb. Siyavuş Həmidov müstəqil həyata işgüzar fəaliyyətlə başlayıb və bu sahədə bir sıra uğurlara imza atıb. O, həmçinin xeyriyyəçilik fəaliyyəti ilə də məşğul olub və imkansız ailələrə maddi yardım göstərib. Verilən məlumata görə Siyavuş Həmidov 44 günlük Şanlı Vətən müharibəsində də ordumuza öz yardımını əsirgəməyib. Eləcə də koronavirus pandemiyası dövründə 461 ailəyə ərzaq yardım edib. Mərhum ailəli idi, onun 3 övladı var. Siyavuş Həmidov artıq cismən aramızda olmasa da mənən bizimlədir. O nəinki Qəbələlilərin, eləcə də onu sevən hər kəsin qəlbində əbədi olaraq yaşayacaqdır. Ruhun şad, son mənzilin abad olsun, eloğlu. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.